Salam əzizləyicilər, bugün 3-4 nəfərlik badımcan çıxartması edəcək. Bunun üçün bizə lazımdır 6 ədəd orta boy badımcan, 4 ədəd pomidor, 2 ədəd orta boy soğan, 2 ədəd balqar bibəri, ağız dadınıza uyğun duz və istiot. İlk öncə badımcanları soyuruq, onları kubik şəklində doğrayırıq. Hamısını bir qaba tökürük. Qaralmaması üçün üzərinə su və duz əlavə edib onu yaxşıca qarışdırırıq. Digər ləvazimatlar hazır olana qədər onu gözlədirik. Balqar bibərlərimizi də kubik şəklində doğrayırıq. Pomidorları qaynar suda gözlədirik ki, qabıqları yaxşı soyulsun. Onları da kubik şəklində doğrayırıq. Soğanları kubik şəklində doğrayıb yağda qovururuq. Badımcanları suyunu sıxıb üzərinə əlavə edirik. Yenidən yağ əlavə edib onu qarışdırırıq, qapağını örtürük. Bir az bişdikdən sonra üzərinə pomidor, bibər, duz və istiotumuzu əlavə edirik və onu yenidən qarışdırırıq. Qapağını örtürük və bişməyini gözləyirik. Badımcan çıxartmamız hazırdır. Nuş olsun! Əgər siz də bu reseptdən istifadə etsəniz, fikrinizi bildirməyi unutmayın. Özünüzə yaxşı baxın, hələlik!